Çox aktual məsələlər var. Əslində, təbii ki, bu haqda biz sizdən dünən telefon zamanı danışdığımız zamanı qısa şəkildə toxuduq, amma elə proqramımızın zamanında müəyyən detallar var ki, onları mütləq və mütləq qeyd edəcəyik. Məsələ burasındadır ki, ümumiyyətlə, Andranika və Qaregin Nijdəyə dəfələrlə qan utduran qəhrəmanımız Abbasqulu bəy Şadlinskidən bugün danışacağıq, müzakirə edəcəyik. Abbasqulu bəy Şadlinski əslində kim idi və Azərbaycan üçün nələr eləmişdi? Abbasqulu bəy çox qədim Vedibasarda, Naxçıvanda yerləşən Şadlı tayfasının bir nümayəndəsidir. 1886-cı il 24-cü fevralda Vedibasar mahalında anadan olub. Dediyim kimi, çox erkən atasını itiribdi, Xanbaba bəy Şadlinskini. Və bütün ailənin qayğısı hamısı anasının üzərinə düşübdü və Rus-Tatar məktəbinə gedib. Oranı bitirdikdən sonra təhsilini davam etdirməyib, çünki ailəyə başçılıq eləmək lazımdı. Və miras qalmış torpaqlarda əkinçiliyi ilə məşğul oldu. Və bildiyimiz kimi həmin dövrdə onun gəncliyi və uşaq vaxtından o çox ayıq uşaq olubdu və liderlik qabiliyyəti olubdu başqaları öz cavanlar arasında. Və bildiyiniz kimi həmin dövrdə 1914-cü ildə Birinci Dünya Savaşı başlayır həmin regionda, Türkiyədə, Qafqazda döyüşlər gedir. Və 1917-ci ilin fevral Burja İnqilabı Peterburqda çarizmi devrilir, Qafqaz Seymi yaradılır, Qafqaz Seymi onun üzərinə düşən işlərin yerini yetirəməyir və üç respublika əmələ gəlir, Ermənistan, Gürcüstan və Azərbaycan Xalq Cümhuriyyəti. 28 may 1918-ci il elan olunur, əvvəlcə Gəncədə, sonra Bakıda paytaxta keçir və həmin dövrdə Ermənistanda Daşnaq hökuməti başa gəlir. Daşnaq hökumətinin əsas məqsədi, deməli, onu da demək lazımdır ki, Daşnaq hökumətinin əsas dayaqları Birinci Dünya Savaşında iştirak etmiş, çarizm dövrü yaradılmış ermənilərdən ibarət hərbi hissələridir. Və həmin hərbi hissələr Birinci Dünya Müharibəsi bitən kimi qayıdırlar Qafqaza. Elə Bakıda da Mart qırğınında onlar eləyiblər, Ermənistanda da, Axalçıqda da, Gürcüstanda da və həmin o Andranik, Qaregin Nijdəyə, Bek Primov, Duro müdafiə naziri təyin edilir. Bunlar hamısı Çar hökumətinin zabitləri idi. Demək olar ki, silahlanmış erməni əskərləri idi. Bizdə isə özünü müdafiə edir dəstələri idi. Xalq kütlələri idi. Bizdə zabitlər var idi, amma bizdə ermənilər kimi diviziya, polklar yox idi. Çünki, məsələn, Marshal Bağramyan özü Andranikin diviziyasında qulluq edib, polkunda qulluq edib. Mikayanın özü sonradan siyasi büroğun üzvü, yəni əsas cəllatlardır bunlar. Və Abbasqulu bəy həmin vaxtı Naxçıvanda Andranik İran ərazisində Naxçıvana, Türkiyədə məğlub olan Andranik Ozanyan Naxçıvana girir, Naxçıvanda qətillər törədir. Və Şamiyana teleqram vurur ki, Naxçıvanda mən Sovet hökuməti qurmuşam. Şamiyan da ona teleqramı var ki, sizi təbrik edirəm Sovet hökumətinin qurulması münasibəti ilə. Və yerli bolşeviklərə tapşırılır ki, ona köməklik eləsin və bu Culfada yerləşir. Düzdür, heç kim onu tanımır. Çalbal xan Naxçıvanskinin başçılığı altında müdafiə komitəsi yaradılır. Mehran taburun komandiri Çalba Muxtar. Zeyvə Düdəncə, Fətullah Hüseynov, bir çoxları Sədərək Həsən Şahverdi oğlu, bir çoxları anaddan çəkmək olar. Və Andranika qarşı mübarizə başlayır və Andranik buradan çəkilməli olur və çəkiləndə Zəngəzura çəkilir. Zəngəzurda isə bunlara qarşı Abbasqulu bəy Şadlinskinin özünə müdafiə dəstəsi mübarizə aparır və Andranik buna belə bir nümayəndələr yolluyor ki, silahları yerə qoysanız, bizə tabi olsanız, Ermənistan hökumətinə tabi olsanız, biz sizə dəyməyəcəyik. Söhbət Vedi əyalətindən. İndi Vedi əyalətindən, Vedi tərəfdən. Bax, bu haqda mən istəyirəm ki, Naim əllim, reklamlarımız var, sözümüzü yarımçıq kəsməyək. Reklamlara gedək, qayıtdıqdan sonra mütləq artıq Abbasqulu bəylə nə kimi orada danışıqlar baş verir, nələr baş verir. Bax, bunların hər birini izləyicilərimizə diqqətinə çatdırır, çünki bunlar hər biri tarixi faktlardır. İzləyək reklamlarımızı. We'll be right back.
izleyicilerimiz, tezden oyan devam edir ve bir daha dikkatinizi çatdırırım ki Şərq Şünas tarix üzrə fəlsəfə doktoru bizim değerli, çok değerli ziyalımız Nail Əliyev bizimle beraberdi ve biz bugün Abbasqulu Bekşadlinski'ni müzakirə edirik. Müzakirə edildiği daha doğrusu tarixi şəxsiyyətimizə nəzər salır ve tariximizi daha da bilməyimiz üçün, tarixi şəxsiyyətlerimizi bilmək üçün ne yaxşı ki siz bugün buradasınız. Buyurun, qaldığımız yerden devam edelim mümkünsə. Biz Şadlinski'ni üç dəfə olarak Sovet dönemində böyük bizim yazısımızdır. Fərmankarımzadənin Aklınıza Aşırım əsərindən tanıyırıq, filmindən tanıyırıq və bu çox gözəl Azərbaycan klassikası demək olar. Amma Abbasqulu bəyin obisi tərəfini o vaxtı vermək mümkün deyildi. Çox təəssüf ki. Çox təəssüf ki, vermək mümkün deyildi. Sadəcə orada göstərilən kolxozun qurulmağı və s. Bəli, kolxoz qurulmasından söhbət gedir. Niyə orada? Orada ancaq bir-iki epizodda deyilir ki, hə, bu insanın böyük hörməti vardı. Amma nəyə görə bunun hörməti vardı, onları deyə bilməzdilər o vaxtı. Heç kimdə imkan verməzdilər. Amma Abbasqulu bəy 18-21-ci illər, 20-ci illər Vedibasar, Şərir Dərələyəz, Naxçıvan bölgəsində Andranika qarşı, Qaragen Nijliyə qarşı mübarizə aparıbdı. Bəli. Həmin dövrdə bildiyiniz kimi Daşnaq hökuməti və Qaragen Nijli Zəngəzurda yandırılmış torpaq siyasəti aparırdı. 115-ə yaxın kənd yerinə yesən edilmişdi. Yəni, əsir götürülmürdü. Nə arvad, uşaq, qoca, yəni əsir götürülmürdü. Bunların hamısı tək Əməvli kəndində 200 uşaq, qadın, hamısı öldürülüb quyulara atılmışdı. Yəni, burada belə bir genosid siyasət aparılırdı. Erməni vəhşiliyi hər zaman özünü göstərib. Bəli, torpaqlar boşaldılırdı. Yəni, böyük Ermənistan siyasəti aparıldı, torpaqlar boşaldılırdı. Sonradan həmin o Qaragen Nijdə, Gimlerin yanında bunu almanlarla təbliğ edirdi. Almanlar heç olmazsa konslagerləri aparırdı. Konslager yoxdur, hərbi düşərgələr yoxdur. Bunlar ancaq məhv edirdilər. Və ondan yana da həmin dövrdə Abbasqulu bəyin Şadlinskinin o yanında çox adamlar olubdu. O filmdəki Kərbəla İsmail, bəli, İbrahim Fərzəliyev, Balabay Vəkilov, Fətullah Hüseynov, Çalbalıxan düzdür, Naxçıvan müdafiəsinin sədri oldu. Amma bunlar hamısı koordinasiya olunurdu. Azərbaycan Xalq Cümhuriyyəti ondan əlaqə saxlayırdı. Tekinski, Makinski, bildiyiniz kimi Ermənistan hökumətinin Bakıda, Azərbaycan Xalq Cümhuriyyətinin Yerevanda səfirlikləri var idi. Düzdür, bizim səfirliyi bir neçə dəfə orada yandırmışdılar. Tekinski, Makinski orada Azərbaycanın fövqəladə səfirləri idi. Ermənilərin ki, burada Davityan idi. Amma ona baxmayaraq, Xanxovski tapşırıq vermişdi ki, Abbasqulu bəy ilə əlaqə yaradılsın. Azərbaycan hökumətinin ora əli çatmırdı. Bəli. Əli çatmırdı. Və General Thompson'a da, Haskell'ə də, bilirsiniz, Naxçıvanda Amerikan General Qubernatorluğu yaradılmışdı. Sonra İngiliz General Qubernatorluğu onu əvəz elədi. Amma onlar da Wilson planına görə, bunlar hamısı ərazi təmizlənib, verilməli idi Daşnaq hökumətinə. Bəli. Bir Naxçıvan əhalisinin o əzmkarlığı, yəni Haskell qarşısında Əli Səbri Qasımov General Qubernatorun qarşısında 17 maddədən ibarət tələb qoyur ki, ya Azərbaycanın tərkibində olacaq, ya da biz vuruşub axıra qədər qırılacaq. Yəni Naxçıvan başqa bir heç kimin, nə Ermənistanın, nə başqa bir dövlətin tərkibində ola bilməz. Ancaq Azərbaycanın tərkibində fəaliyyət göstərə bilər. Və ondan sonra İngilislər başlayırlar Abbasqulu bəylə danışıqlar aparmağa və bunu dəvət eləyirlər Dəvələdə dəmir yol stansiyasına, bunu dəvət eləyirlər vaqona. Və Abbasqulu bəy də gəlir İngilislərlə danışıq vaxtı. Orada vaqon, da satqınlıq baş verir. Vaqon tərpənir, İrəvan tərəfə üst tutur. Və bunu aparırlar İrəvana, təhvil verirlər Erməni hökumətinə, Droya, Müdafiə Nazirinə ki, oturun bundan danışıq aparın ki, bu silahı qoysun yerə. Bəli. Və ermənilər də buna həmin vaxt Azərbaycan hökuməti İngilislərə, Ermənistan hökumətinə notalar verir, danışıqlar aparır. Həmin vaxt Yerevanda olan nüfuzlu Azərbaycan müsəlman cəmiyyətinin başçıları İngilislərlə, Ermənistan hökuməti ilə, Xatirsev hökuməti ilə danışıqlar aparırlar ki, Abbasqulu bəy azad edilsin. Və Abbasqulu bəy orada bir hiyləgərlik də işlədir. Deyə həmən qayıdacaqam, Vedibasarda əhalini sakitləşdirəcəyəm. Əslində çox ağıllı bir taktika o zaman. Çox ağıllı, o həm də diplomatıdır. Bəli, bəli. Diplomatıdır, anadan canına diplomatıdır. Və bunu üç İrəvanlı ziyalının vasitəsilə zaminə buraxılır. Bəli. Və zaminə buraxılandan sonra Abbasqulu bəy qayıdır Vediyə və yenə müdafiə başçılıq edir. Həmin o adamlar da xaricə qaçırlar. Deməli,
Andranik öz nümayəndələrini yolluyor və Abbasqulu bəyə cəhət deyirlər ki, Andranik Paşanın yanından nümayəndələr gəliblər, deyirlər ki, silahı yerə qoysa, sizə deyilməsin. Hələ bir paşa tanımıram. Bu da deyir ki, mən Andranik adında paşa tanımıram, gedin ona elə də deyin. Və böyük, çox qızgın döyüşlər gedir və bu döyüşlərdə Andranik məğlub olur. Andranik məğlub olur, 8 pulemyot, bir neçə top döyüş meydançasında qalır və bundan sonra Dərələyəzdə də, Şərurda da, Vedibasarın başqa kəndlərində də, mahalında da, İrəvanda da, Abbasqulu bəyin başına bütün əhali başlayır yığışmağa. Çünki yecənə imdat yolu Abbasqulu bəyin taburu olur. Yəni Aynen. onun yaratdığı mühafizə dəstələri olur. Aynen. Və 4-5 hücumun qabağı alınır. Qarqın Nicdə neçə dəfə Bek Primov, Dəli Kazo var orada, Yapon var idi. Yəni bu hamısı erməni cəllatların adlarıdır. Və yenə dediyim kimi onlar süvari qoşunlar idilər. Birinci Dünya Cəhanında iştirak eləmiş süvari Rus ordusunun süvari qoşunları hazırlanmış toplu, pulemyotlu, zirehli, qatarlı bunların hər şeyləri var. Bəli, bəli, bəli. Silah sursatları var idi. Bəli, onlar hamısı hərbi məktəblər bitirmişdilər. Balkan müharibəsində, Birinci Dünya müharibəsində iştirak eləmişdilər. Və bu dövrdə Azərbaycanda Sovet hökuməti qurulur Bakıda. Amma Ermənistanda Daşnak hökuməti idi və Gürcüstanda Menşevik hökuməti. Və 5-ci hücumun qarşısını Abbasqulu bəy alamır. Çünki 500 minə yaxın dinç əhali qaçqınıdır. Onlar hamısı tökülüb gəlmişdi, cəmləşmişdi Naxçıvan şəhərinə, Şaxtaxtına. Buradan hamısı İrana keçirdilər. Qalan qalırdı Bəhriz Şəncərlinin o vaxtı çox dəyərli bir əsəri var. Qaçqın qız şəklini çəkibdir. Həmin dövrə təsadüf edir. Yəni dediyim kimi yandırılmış torpaqlar, boş kəndlər və bu vaxtı Abbasqulu bəy bütün Şərur, Dərələyəz, Vedibasar əhalisini götürüb birinci Sədərəyə, oradan da Şərura gəlir və kəndlər boş idilər. Gəlir Şaxtaxtı, dəmir yol stansiyasına, oradan körpü vardı İrana keçmək üçün. Və orada Kalbalı xan qaracaq qurmuşdu və ermənilərin Naxçıvana girişinin qabağını almaq istəyirdi. Və bu vaxtı Kalbalı xan Naxçıvanskaya gəlir, deyirlər ki, ona da deyim ki, ona o çar hökumətinin zabiti idi. Mehmandarovun sərəncamıyla ona general-mayor rütbəsi verilmişdi. Azərbaycan Xalq Cümhuriyyətinin general-mayoru idi. Və buna cəhət deyirlər ki, Bakıda Sovet hökuməti qurulubdu və 11-ci Qızıl Ordu Naxçıvana daxil olacaqdır. Və Kalbalı xan bildirir ki, biz iki cəbhədə vuruşa bilməliyik. Həm Daşnaqlarla, həm də Qızıl Ordu ilə. Qızıl Ordu ilə, bəli. Sovetlərin, bizim gücümüz yoxdur. Təbii. Və belə qərarı alırlar ki, bunlar İrana keçsinlər. Abbasqulu bəy öz ailəsi ilə Makuya bacısı Nazlı xan yoldaşı idi və Abbasqulu bəy də Xoy tərəfə keçirlər. Deməli, bu əhalini də götürürlər, Şərur Dərələz əhalisini, Vedibasar əhalisini, bunlar keçirlər. Xoy tərəfdə, Cənubi Azərbaycanda yerləşirdi, Mərənddə, Xoydə. Və ona da deyim ki, həmin dövrdə də həmin oranın fərmandarı bundan danışığa girirlər və tələb edirlər ki, silahlar qoysun yerə, hətta aralarında bir neçə atışma da olur. Ondan sonra görürlər, yox, bundan bacaramayacaqlar. Onda da, İranda da sən deyən elə mərkəzəmiş dövlət yox idi, çünki Qacarların son dövrü idi. Əsasən də orada ingilislər ağalıq eləyirdi. Və məcbur olurlar, Abbasqulu bəyə orada icazə verirlər, yəni məskunlaşmasına. Azərbaycanda Sovet hökuməti qurulur. Bahadır Vəlibəyev, Nəriman Nərimanov Naxçıvana Bahadır Vəlibəyevin başçılığı altında 300 atlı yolluyur. Amma ona baxmayaraq Şərur, Dərələyəz, Ermənistan, Naxçıvan alt hissəsində Sovet hökuməti qurulur. Amma yuxarı hissəsində Şərur, Dərələyəz, yuxarı tərəflər Daşnaq qoşunların Ermənistan hökumətinin altında olur. Və bu vaxtı Bahadır Vəlibəyev Nəriman Nərimanovun tövsiyəsi ilə Mərəndə Abbasqulu bəyin yanına nümayəndələr yolluyor. Yəni o vaxtı Sovetlər də bundan çox istifadə edirdilər. Necə ki, Brusilov var idi, Trotski onu gətirmişdi, qoymuşdu Qırmızı Orduya baş qərargah rəisi və Abbasqulu bəyə deyirlər ki, siz bizə köməkli eləsəz, Şərurda, Ermənistanda Sovet hökuməti qurulsa, biz yerli müsəlman əhalisini həmin ərazilərə qaytaracaq. Və bunu məmnuniyyətlə Abbasqulu Şadlinski qəbul eləyir və taborçularla müzakirə edirlər. Və həmin o əhali və 200 silahlanmış atlı daxil olurlar Culfadan Naxçıvana və çox möhtəşəm bunları qarşılayırlar Culfada Naxçıvan əhalisi və yerli əhalidən də həmin tabora
yeni üzvlər qəbul olunur, möhkəmləndirilir və taburun adı dəyişdirilir, olur qırmızı tabur. O taburun adı dəyişdirilir və həmin taburun başçılığı komandir təyin olunur Abbasqulu bəy Şadlinski. Və bunlar başlayırlar Naxçıvan sərhədlərini qorumağa. Bir müddətdən sonra deyirlər ki, biz Ermənistana, yəni Şərur azad etməliyik, Ervanı azad etməliyik, Zəngəzuru azad etməliyik və 11-ci Qızıl Ordunun, onlar əsasən dəmir yox xətti ilə gedirlər, amma Abbasqulu bəy Zəngəzur dərələyiz, Şərur tərəfdən hücuma keçirlər və Qaragen Nijdənin həmin ərazidə 4-5 minə yaxın suvari ordusu olubdur və o indiki Corusda Dağlıq Ermənistan Respublikası elan edir. Yəni bu Cəllad Dağlıq Ermənistan Respublikası elan edir. Hətta ona heykəl qoyulmağı məsələsi də müzakirə olunur. O sonradan Kaçaryan onu qoydu, sonradan onu Sarkisyan isə Yerevanda o heykəli qoydu. Cənab prezident də bununla bağlı bir açıqlama verdi. Bəli, açıqlama verdi. Moskvada MDB dövlət başçılarının iştirakında da, bir çox çıxışlarında da buna baxmayaraq biz indiyə qədər Rusiya televiziyasını siz eşitmişsiniz. Məsələn, Solovyov gedir gündüz danışır, ondan müdafiə edir. Bir dəfə desin ki, biri var erməni ordusunda Vermaq da qulluq eləsin, biri var SS-də, Qimlenin yanında. Bəli. Bu adam Varşavada yahudiləri, komünistləri, polyakları, yəni Osvençimi Buxenvalide yollayan adam olurdu. Və ilk dəfə Vedibasarda, Naxçıvanda, Şərur Dərələyəzdə yandırılmış torpaq siyasətini bu sonradan almanlara öyrədibdir. Eynən. Həmin adama gətiriblər 20 metrlik Yerevanda, Corusda heykəl qoyublar. Və bir nəfər də bunun səsini çıxartmır. Məsələn, Solovyovun özü, o Poznerin özü televizorlərdə bazen həmişə Azərbaycana qarşı verilişlər gedir. O Satanovski var, yenə danışır bütün günü. Yəni, biz burada danışırıq, amma bizim orada danışanlarımız yoxdur, tələb eləyənlərimiz yoxdur. Və prezident də çox doğru və neçə dəfə Putinin qarşısında, MDB dövlət başçılarının görüşündə bu məsələləri toxunubdur. Bəli. Göstəribdir. İzləmişik bir zərbə çıxışını. Bəli. Yəni, Qaragen Nijdəni bu adam darmadağın edir. Abbasqulu Şadlinskinin taboru Qaragen Nijdəni darmadağın edir və Şərur Dərələyəzdən, Vedibasardan o çəkinir dala, öz qərargahını keçir İran tərəfə və İran tərəfdən sonra Avropaya gedir və 30-cu ildə Parisdə Daşnaqçutunun qurultayında müzakirə edənlər ki, necə oldu, Daşnaq hökuməti yıxıldı, Dağlıq Ermənistan Respublikası məhv edildi və deyirlər ki, əfsuslar olsun ki, biz Abbasqulu Şadlinski ilə bacaranmadıq. Bəli. Yəni, böyük belə bir bizim sərkərdəmiz olubdur. Və Sovetlər dönəmində o yaddan çıxarıldı və indi də əfsuslar olsun ki, biz cavan nəsil bunu yaxşı tanımır, ancaq axırıncı aşırıma görə tanımır. Təbii ki, amma axırıncı aşırımda isə yalnız müəyyən bir məsələlərdən bağlı kolxozun qurulma və s. Amma gördük, onun başqa-başqa şeylər var. Və həmin o dövrdə də, sovetləşmə dövrü olanda, kolxozlaşma gedəndə üsyanlar baş verir, kəndlər hərəkatları baş verir. Bəli. Milaqda, Gecəzurda, Keçilidə, Həm onları Ordubadın, sakitləşdirmək Ordubadın dağ kəndlərində, Vedibasarda, Dərələyəzdə, Və onu da deyim ki, Sovet dövrü həmin 30-cu illər Azərbaycanda 50-yə yaxın siyasi NKVD-nin şöbə rəisləri ermənilərədir. Və bundan başında duran Xorin Qriqoryanadır. Naxçıvanda isə Orbelyanadır. Və Milaq üsyanının, hələ Vedibasardakı üsyandan qabaq, Milaq üsyanının başçısına Qriqoryan yazdırmışdı ki, yaz 200 atlı ilə Abbasqulu bəy gəlib Milaq üsyanına köməyə. Hələ Abbasqulu bəy onda Dəvəli Semiyyət Zavodunun müdürü idi, tikintiyə başçılıq edirdi. Yəni, bunun üçün hazırlıq gedirdi Abbasqulu bəy. Və deməli, Vedibasarda o Kərbəla İsmailin başçılığı ilə üsyan qalxanda və böyük bir əməliyyat hazırlanır. Yəni, Abbasqulu bəy ora, Abbasqulu bəy öz yaxın silahdaşı, taborçu Xəlil Pənahovla gedir və silahsız olur. Və bunlar onun yanına bir Talib Avadda NKVD işçisi. Də qoşurlar. Və onu da deyim ki, çox ermənilər o vaxtı çoxsu da hələ Bağıryan olmuşdu, Bağırov, Qasimyan olmuşdu, Qasimyan. Bəli, bəli, bəli. Qasimov belə familiyalar da var idi. Və həmin dövrdə müəmmalı şəkildə, yəni o görüşlədə olmayıbdı orada. Abbasqulu bəy öldürülür. Və öldürülməklə də xalq, cəmaat eşidəndə ki, Abbasqulu bəy gəlib danışıqlara və öldürülübdür. Qətlə yetirilibdi, hamı silahı qoyur yerə, çünki o xalq qəhrəmanı idi. Bəli. Sərkərdə idi. Belə olan halda üsyan yatırılır
Ve ona deyim ki, Bahadır Vəlibəyevin özü, Bahadır Vəlibəyevin özü 38-ci ildə, o da Şuşadanıdır, o da bəynəsindəndir. Gördüyünüz kimi Bahadır Vəlibəyev. Onunla da cinayət işi qaldırır 38-ci ildə. Kim qaldırır? Həmin o Qriqoryan, Xoren Qriqoryan, Azərbaycan siyasi NKVD-nin rəisi. Və Bahadır Vəlibəyev də güllələnir. Yəni bu hamısı idarə olunan bir hər biri tarixdir. Tarixdir. İndi isə tarix təkrarlanır. Eynən hadisələr. İstər daha sonra Qarabağda başlayır. Yəni Kazım Qarabağçının korpusunun əvəzinə Naxçıvana türklər gəlibdir, Mehmetçi gəlibdir, təlimlər keçirilir. Yəni bunlar hamısı tarix təkrarlanır. Onu qeyd eləyək ki, həqiqətən tarixin unudanın gələcəyi olmur. İstər bu insan olsun, istər bu ayrıca bir şəxsiyyət fərd olsun, istərsə də ki, respublika bir dövlət olsun. Biz tariximizi çox gözəl xatırlamaq istəyirik və hər zaman da aşılamaq istəyirik. Gənc olaraq bizim üzərimizə və kütləvi informasiya vasitələri olaraq elə televiziyanın, radionun üzərinə çox böyük məsuliyyət düşür ki, sizin kimi ziyalılarımızı biz mütəmadi şəkildə proqramlarımızda görmək istəyirik ki, elə gənc nəslimizə, yeniyetmələrimizə və körpələrimizə sizin sayənizdə tariximizi aşılayaq və tariximizi unutdurmayaq. Çünki Azərbaycan dövləti əbəs yerə hal-hazırda bu cür güclü deyil. Məsələ o belə deyək, dönəmlərdən, o mərhələlərdən keçərək biz yumruq tək birləşməyə bacarmışıq və təkrar-təkrar təşəkkür edirik ki, bugün bizim dəvətimizi qəbul edib gəldiniz və Qızıldan dəyərli zamanınızı məsələ həsrlədiniz bizə və eyni zamanda izləyicilərimizə. Mən sizə minnətdaram ki, siz məni bura dəvət etdiniz. Biz sizə minnətdarıq, amma yaxın zamanlarda mütləq yenidən proqramımızda görmək istəyəcəyik. Çünki biz təbii ki, bu günləri bu Abbasqulu Rəşadlıski haqqında müəyyən məsələləri dedik. Çox az danışdıq. Çox az danışdıq, çünki vaxtımız məhduddur. Amma inşallah saatlarla, günlərlə danışsaq, təbii ki, bu yerləşdirə bilmərik onun müddət ərzində. Amma növbəti həftələrdə mütləq sizi efirimizə dəvət edəcəyik və bir çox məsələləri detallı şəkildə inşallah toplanacaq. Ona deyim ki, mən Abbasqulu və Şadlıski haqqında ssenari hazırlayıram və yəqin ki, onun haqqında böyük bir film çəkiləcək. İnşallah, bunu çox istəyərik. Filmin qala gecəsinə də gələrik, inşallah çəkərik də, yayımlayarıq da və bunu eyni zamanda sosiallaşdıraraq ki, daha çox insanlar tərəfindən izlənilsin. Təkrar təşəkkür edin Nail müəllim sizə və qeyd eləyək ki, bugünkü filmimizin qonağı Şərqşünas, tarix üzrə fəlsəfə doktoru, bizim dəyərli ziyalımız Nail Əliyev idi, hörmətli izləyicilərimiz. Burada Nail müəllimlə söhbətimizi yekunlaşdırırıq, amma bilirəm ki, bugünkü mövzumuz çox maraqlıdır. Yaxın zamanlarda Nail müəllim yenidən studiyamızın qonağı olacaq və təbii ki, biz müzakirələrimizi və mövzuları